Hacı Şahin Həsənlinin məzarı üzərində abadlaşdırma işlərinə başlanılır. Bununla bağlı mərhum ilahiyatçının Facebook səhifəsində paylaşım edilib. Bu səbəbdən Hacı Şahinin ailəsi və Məşhədi Dadaş məscidi dini icması adından xahiş olunur ki, işlər bitənə qədər ziyarət təxirə salınsın. Anlayışla qarşıladığınız üçün hər birinizə təşəkkür edirik. Paylaşımda qeyd olunur. Qeyd edək ki, martın 2-sində qəfil vəfat edən Hacı Şahinin məzarı indiyə də gecə və gündüz saatlarında kütləvi şəkildə ziyarət olunurdu.